Olimpiyada Odissiyası layihəsi çərçivəsində gənclər arasında növbəti maarifləndirici görüş Cəlilabad rayonunda keçirilib. Respublika Gənclər Vidman Nazirliyinin Milli Olimpiya Komitəsi nümayəndələrinin iştirak etdiyi tədbirlə son illər Cəlilabadlı gənclərin əldə etdiyi nailiyyətlərdən söz açılıb. Olimpiya Odissiyası layihəsi çərçivəsində bölgələrdə keçirilən bu görüşlərin xüsusi əhəmiyyətinə toxunulub, gənclərin məşğulluğu, yaradıcı təşəbbüsləri, sağlam həyat tərzi və zərərli vərdişlərlə mübarizədə həyata keçirilən tədbirlərdən danışılıb. Tədbirdə Olimpiya çempionu Elnur Məmmədlidən bəhs edən Elin Nuru filmi nümayiş olunub. Vurğulanıb ki, Azərbaycanın Olimpiya çempionatlarının uğurları və onların karyeraları bu filmlər vasitəsilə uşaqlarda, gənclərdə idmana böyük məhəbbət və maraq oyadacaq. Zəhərli maddələrdən, narkotikdən, içkidən, siqaretdən bir mənalı uzaq olsunlar. Çünki bu yaxları orada statistikaya baxanda göstərildi ki, il ərzində minlərlə insan dünyasını dəyişir. Gənclərin tövsiyəm odur ki, düzgün yolun yanında olsunlar, sabahın yolun yanında olsunlar. İdmanla təbii ki, bir mənalı məşğul olsunlar. Bu layihənin əsas məqsədi bizim olimpiya çempionlarımızı ölkə cəmiyyətinə, bizim gənclərimizə, uşaqlarımıza daha yaxından tanıtmaqdır. Biz deyirik ki, bizim regionlarda yaşadığımız gənclər daha sağlam, daha progressiv, daha təhsilli, yəni daha gözəl gələcəkdə yaşasınlar.